Bence bu tamamıyla Azerbaycan halkının ne dinine ne medeniyetine uygun bir teklif değil. Dinimiz kumarı haram buyuruyor, bilirsiniz. Necə ola bilər ki, bir millət vəkili xalqın dini inancına zidd olaraq təhqir irəli sürsün? Bu sözləri Azərbaycan Demokrat Partiyasının sədri Sərdar Cəlaloğlu deyib. Partiya sədri işğaldan azad olunmuş ərazilərdə kənd təsərrüfatı, sənaye, dağ və sağlamlıq turizmi kimi perspektivli sahələr ola-ola o ərazilərdə kazinoların açılması təklifini xalqa qarşı həqarət hesab etdiyini bildirib. Əhalinin geriyə qaytarılması, həmin regionun bərpası, infrastrukturun qurulması, rasional iqtisadiyyatın qurulması haqqında heç bir təklif vermədən başlayıblar ki, gəlin orada qumarxanalar açaq deyə Sərdar Cəlaloğlu əlavə edib. Azərbaycan parlamentdə qiymətlərin aşağı salınması ilə bağlı, xalqın sosial vəziyyəti ilə bağlı heç bir təşəbbüs nə verilibdir, nə də belə bir təşəbbüslər olubsa da dəstəklənibdir. Bu parlament bundan qabaq daha başqa bir neçə məsələ qaldırılmışdır. Ondan biri buydu ki, Azərbaycanda fahişxanalar leqallaşdı. Hətta bu çox maraqlıdır ki, hakimiyyət partiyası tərəfindən təklif olunmuşdur. Sonra korrupsiyadan əldə edilən çirkli pulların leqallaşması ilə bağlı təkliflər meydana tutmuşdur. Bu artıq üçüncü bir təklifdir. Azərbaycan əsgərinin 3000-dən artıq cavan Azərbaycan əsgər və zabitin qanı ilə azad edilmiş və bizim üçün artıq müqəddəs bir torpağa çevrilmiş ərazilərimizdə güya turistləri cəlb etmək adı ilə kazinoların açılması təklifi irəli sürür. Halbuki həmin zonada çox ciddi həm kənd təsərrüfatının inkişafı üçün potensial var. Bilirsiniz, Ermənistanın taxıl ehtiyatı və digər kənd təsərrüfatı məhsullarına ehtiyatı son 30 ildə ancaq Qarabağın hesabına təmin olunurdu. Burada çox ciddi dağmədən sənayesini inkişaf elətdirmək mümkündür. Bir neçə qızıl mədəni var, bir neçə başqa qiymətli metalların olduğu mədənlər var ki, burada nəhəng bir sənaye kompleksi yaratmaq olan. Bu bölgənin coğrafiyası özünün oxşarlığına görə Şveçariyaya daha çox oxşuyor. İsveçə, Norveçə daha çox oxşuyor. Qeyri-adi gözəl təbiəti var. Burada təbii turizmi inkişaf elətdirmək olur. Dağ turizmini inkişaf elətmək çünki orada burada çox olduqca sıldırımlı, belə maraqlı yerlər var. Alpinizmi inkişaf elətdirmək olur. Burada bizim bilirsiniz bu zonada həddən çox dini obyektlərimiz var. Burada dini turizmi inkişaf elətdirmək olur. Bu zona Azərbaycanın ən qədim diyarlarından biridir. Burada tarixi turizmi inkişaf elətdirmələr. Yəni, burada şəfalı sular var. Burada biz sağlamlıq turizmini inkişaf elətdirə bilərik. Bugün Türkiyə əsas hədəflərindən biri sağlamlıq turizmini inkişaf elətdirmək. Minlərlə xəstəxana tikiblər və dünyanın ən müxtəlif ölkələrindən insanları Türkiyəyə müalicəyə dəvət edirlər. Bu üçün nəhəng bir pul gətirir. Həm tibb müəssisələrinə, həm də həmin adamlar müalicə olunan sonra müəyyən müddət Türkiyədə qalırlar, alverilirlər və s. və s. Yəni, dünya daha rasional yollarında milli gəlirin artırılmasını düşünərkən, nədənsə bizim millət vəkilləri ancaq bu cürə qumarxanaların leqallaşması, fahişxanaların leqallaşması, oğurlu pulların leqallaşması kimi təkliflər irəli sürür. Məncə, bu tamamilə Azərbaycan xalqının nə dininə, nə mədəniyyətinə uyğun bir təklif deyil. Dinimiz qumarı haram buyurur, bilirsiniz. Azərbaycan konstitusiyasına görə Azərbaycanın rəsmi dini İslam dinidir. Bu necə ola bilər ki, bir millət vəkili insanların dini inanclarına zidd bir təklif irəli sürsün. Azərbaycanda qumarxanaların açılmasını təklif eləsin. Bu, bütün İslam aləminə qarşı, xüsusən Azərbaycandakı müsəlmanların vicdan azadlığına qarşı bir qəsd. Yəni, necə yəni, sən bir müsəlman öldür. Digər tərəfdən, dediyim ki, bu torpaqlar şəhid qanı ilə azad olun. Baxın, Kərbalada İmam Hüseynin başını kəsiblər, orada din şəhidlərinin qanı tökülür. Bugün milyonlarla insan Kərbala çöllərinə müqəddəs bir yer kimi baxır, çünki orada İslamın şəhidlərinin qanı tökülür. Qarabağda indiyə qədər 20 min, 30 mindən artıq bizim gəncimizin, vətənpərvərin qanı tökülür. Bu da bizim üçün bir Kərbaladır. Bu torpağın hər qarşı bizim üçün müqəddəs olmalıdır. Amma baxın görün, nə təklif edilir. Burada gəlin qumarxana açaq. Hələ əhalinin geriyə qaytarılması problemindən danışan yoxdur. O, həmin regionun yenidən abadlaşdırmasına bağlı bir təklif verən yoxdur. Həmin regionun infrastrukturlarının
inkişaf etdirməsindən bağlı bir təklif yoxdur. Və rasional orada iqtisadiyyatın inkişafı, kənd təsərrüfatının inkişafı, mədəniyyətin inkişafı, heç bir təklif yoxdur. Birinci növbədə başlayır qumarxanaların açılmasından, fahişəxanaların açılmasından. Ona görə də mən bütün bu təklifləri xalqın vicdan azadlığına qəsd kimi, milli mentalitetimizə arxa çevirmək kimi, şəhidlərimizin ruhuna hörmətsiz kimi dəyərləndirirəm və düşünürəm ki, bu cürə təkliflər olsun da qəbul olunmayacaq və Qarabağ cəmaatı heç vaxt razı olmayacaqlar ki, onların ərazisi bu cürə İslama zid, milli dəyərlərimizə zid bir tutaq ki, məsələlərlə dolsun. Çünki harada kazino var, orada fahişəxana var, harada kazino var, orada cinayətkarlıq var. Bunu hamımız bilirik. Çünki zaten bu kazino biznesinin özü bir cinayətkar bir biznesdir. Və Qarabağı biz indi gətirib baxın görün nəyə çevirmək istəyir. Bu qədər bu Qarabağ şəhsəsi həsr olunmuş, Qarabağ mahnıları həsr olunmuş. Və insanların yaddaşında Qarabağ az qala bir müqəddəs bir səviyyə qaldırılan bir torpaqlarda bu cürə murdar proseslərin həyata keçirməsini təklif etmək ən azı şəhidlərimizin ruhuna açıq deyən bir qəsddir, eləcə də İslam dininə qarşı bir üsyandır. Sərdar bəy, mən üzr istəyirəm. Mən arxayınam ki, hökumət bunu qəbul eləməyəcək, İlham Əliyev şəxsən bu təklifi qəbul eləməyəcək, amma bu təklif niyə verilib ilin bu vaxtında? Mən də onu soruşmaq istəyirəm elə. Çox təşəkkür edirəm ki. Görünür gündəmi dəyişmək istəyirlər. Amma məsələn, görürsünüz siz bunu artıq sualı mənə verirsiniz. Gündəmi dəyişmək istəyirlər. Diqqəti kazino məsələsinə cəlb eləmək istəyirlər. Ölkənin gündəmindən çox ciddi məsələlərdən, tutaq ki, tərtər məsələsindən, o vertolyot qəzasından başqa ciddi məsələlərdən diqqəti yayındırmaq istəyirlər. Mən belə başa düşürəm. Çünki indiki halda hətta əhali ora köçürmədiyi bir vaxtda birinci növbədə kazinoların açılmasını təklif, özü də harada Zəngilanda, o beynəlxalq magistralların keçdiyi yerdə və s. və s. İranın sərhədində məsələn tamamilə avanturist bir ideyadır və məqsəd də diqqəti ölkənin ciddi problemlərindən yayındırmaq xidmətidir.